Köklə sazı 5 yarışmasının finalı oldu. Həmsə çalışıram ki, deyək ki, özümüzdən sonra bu gələn gənclərə bir çığır açaq, bir yol açaq. Təbii ki, bu gördüyünüz bu 3 nəfərin 3-ü də sözün əsl mənasında bir virtuoz saz ifasılarıdır. Peşəkar ifasıları dinlədi. Nəyə görə? Çünki arada mənə elə kövrəldirdi bunların ifaları. O bizim şeir deməyimiz bir ixtiyar qoşulur. Elə güman eləməsinlər ki, bu gün qalib oldular da, hər şeydən əl çəkim. Yenə də elə bir bildiklərinin üstünə nə qədər əlavə eləsələr daha gözəl olar. Kamal Abdullayev köklə sazı 5-in qalibi oldu. Layihə olmasaydı bizim sənətimiz işıq ucu görməzdi. Və lider kanalının rəhbərinə təşəkkürümü bildirəm. Hər zaman gənc aşıqlara dəstək olduğuna görə. Layihənin rəhbəri Namiq Fərhadoğlunun dediyinə görə, artıq köklə sazı 6 yarışmasına hazırlıqlar gedir. Köklə sazı 6 inşallah anonslar da gedir bizim kanalların lideri olan lider kanalında. İnşallah çox güman ki bir 15 günə, 20 gün ərzində bu köklə sazı 6-nı inşallah həyata keçirəcəyik.